deyirlər ki, İmam Əhmədin belə bir sözü var ki, yəni kimisə ki, Allah ərşə ucalır, yəni artıq məkan verir. Bu da ki, mücəssimə deyilir. Bax, qardaşım, yəni, var elə bir sözü. Həmbəlilər çox şey deyirlər. Yəni, müasir həmbəlilər. Çox şey deyirlər, yaxud deyə bilərlər. İbrət, Allahın kitabı nə deyir? Və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi nə deyir? Və üç xeyirli nəsil nə deyir? Düzü fərad. Sələf imamları nə deyir? Sahabələr, tabinlər və onlara tabi olanlar nə deyir? Günümüzdə hənəflər var, həmbəlilər var, şafilər var, hansı ki, fiqhdə bu imamlara tabi olurlar, əqidədə əşaridirlər, mətrudidirlər, sufidirlər və s. Bunlar ibrət deyil ki bizə. Sən dini kimdən götürürsən ki? Din hardan götürülür? Vallahi, dörd məzhəb imamının dördü də ittifak ediblər ki, Allah ərşin fövqündədir. Sən nə danışırsan ki? Nə deyə bilərsən ki? Bu sahabələrin etiqadıdır, tabinlərin etiqadıdır, ətbəy tabinlərin etiqadıdır. Ondan sonra gələn nə gəlməyib? Fəlsəfə, məntiq, boş-boş şeylər, lazımsız şeylər, kəlam elmi daxil olub, din təhrif olub, dini təhrif ediblər, əqidəni əqlən götürüblər, havaya uyğun aleyküm salam götürüblər. O nə lazımdır bizə? Lazım deyil ki bizə. Bax, İmam Zəhəbi rahimahullah deyir ki, Allahın ərşin fövqündə olmasına Zəhəbinin sözüdür. Allahın məxluqatın fövqündə, ərşin fövqündə olmasına kitab, sünnə, səhabələrin və tabinlərin və ətbəy tabinlərin icması dəlalət edir. Allahın kitabı dəlalət edir, sünnə dəlalət edir. Səhabələrin və tabinlərin icması dəlalət edir ki, Allah subhanahu və teala ərşin fövqündədir. Yəni, özü dediyi kimi. Sən nə qoyub, nə axtarırsan ki? Müasir həmbəlləri neynirsən ki? Düz demirəm, sahabənin etiqadıdır. Vallahi, sahabələrin etiqadı olub, tabinlərin etiqadı olub. O, Abu Bakr radiyallahu anhu nə deyir Peyğəmbər sallallahu aleyhi və səlləm öləndə? Gəlir, girir yanına, öpür, deyir, səndən sağlığında da, öləndə də yaxşı ətir qoxusu gəlirdi, ya Rasulallah. Öpür, bu sözü deyir. Sonra deyir ki, çıxıb deyir ki, Mən kənə ya'budu Muhammədən, fə innə Muhammədən qad mətə. Kim Peyğəmbərə ibadət edirdisə, bilsin ki, Peyğəmbər öldü. Yoxdur. Qad mətə. Və mən kənə ya'budu Allaha, kim Allaha ibadət edirdisə, fə innə Allaha fissəmə. Allah səmadadır. Hayyun la yamut. Diridir, ölməzdir. Abu Bakırın etiqadı. Allah səmadadır. İndi sən o həmbəllərə deyəndə ki, Allah səmadadır deyib, məkan verirsən. Məkan vermək mücəssiməliydi. Mücəssiməli, təşbih küfürdü, kafir olursan. Abu Bakır kafirdir sən demə. Sözləri bunu deyir. Fə innə Allaha fissəmə. Allah səmadadır. Abu Bakır bu etiqadı hardan götürmüşdü? Kitabdan. Əmintum mən fissəmə, etiqad edirdi. Allah göydədir, Allah səmadadır. Hamısı, nəinki sahabələr, Fərad. Bax, məsələn, İmam Əvzəy, eşitmişsiniz, Ətbəy tabinlərdən olub. Zamanında Şamın imamı idi. Zamanında Şamın imamı olub. İmam Əvzəy, Ətbəy tabinlərdən deyir ki, və künnə, və təbiunə, mütəvafirunə nəqul. Biz kimi deyir? Özü ətbəy tabindir. Sahabə görmüyüb, tabinləri görüb. Deyir, biz və bütün tabinlər hamısı bir sözlə, yekdil rəydəyik ki, hamımız deyirik ki, İnnallaha tealə fəvqa arşihi. Allah ərşin fövqündədir. Deməli, bu kimin etiqadıdır? Əvzəyi xəbər verir, ətbəy tabinlərin və tabinlərin hamısını deyir. Ərşin fövqündə, sən ərşin fövqündə deyəndə sənə mücəssimə deyir.
bunlar bizə, əşarilər. Deyir də açıq aydın. Allah hər şeyin fövqündə. Sən qoymur deməyə bu sözü. Və bu söz var, Allah ərşin fövqündədir. Özü deyir də, İnnallaha ərrahmanu aləl arşi istəva. Ərşin fövqündədir. Həmbəllər deyirsən, deyir, kim desə ki, Allah səmadadır, mücəssiməli, filan məkan vermiş olur. Həmbəl məzhəbinin müəssisi Əhməd ibn Həmbəldir, düzdür. Əhl-i sünnənin imamı. İmamu Əhl-i Sünnə, Əhməd ibn Həmbəl. Deyirlər ki ona, belçin deyirlər ki ona, deyirlər Allahu fəvqə səmai səbiəti alə arşihi. Diqqətlə qulasın bu sözə. Əhməd ibn Həmbələ deyirlər ki, soruşurlar. Allah 7 qat səmada ərşin üzərindədir. Allah 7 qat səmada ərşin üzərində. Onlara görə nə oldu? Məkan. Sonra bəinun min xalqihi, yaratdığından ayrıdır. Və qudratuhu və ilmuhu bi kulli məkan. Qudrəti, elmi isə hər yerdədir. Nə deyirsən? Deyir, nəam, huva alə arşihi, bəli, o ərşin üzərindədir. Əhməd cavabında deyir. Həmbəli sən deyilən də bunu, qardaşım. Bunu demək, məkan verməkdir sənə görə. Həmbəli sən niyə demirsən Əhmədin sözünü? Nəam huva alə arşihi və lə yaxlu şeyun min ilmihi, onun elmindən isə heç nə gizli qalmır. Ərşin üzərindədir, elmindən heç nə gizli qalmır. Özü oradadır Allahın, amma elmi hər yerdədir. Əhməd ibn Həmbəlin sözüdür. Bundan əlavə, Əhməd ibn Həmbələ gəlib deyirlər ki, İbn-i Mübarəkdan xəbər verilir ki, ona dedilər, Əhməd ibn Həmbələ deyirlər ki, İbn-i Mübarəkdan xəbər verilir ki, xəbər var ki, ona deyirlər ki, İbn-i Mübarəka, keyfə nə'rifu Rabbənə, biz Rəbbimizi necə tanıyırıq? Ey İbn-i Mübarək, biz Rəbbim, sual verirlər, biz Rəbbimizi necə tanıyırıq? Deyir ki, fissəmə-i səbiəti alə arşihi, 7 qat səmada ərşin üzərində tanıyırıq. Belə cavab verib, Əhmədə deyirlər. Əhməd bilirsiniz nə deyir? Deyir, həqiqətə huva indənə. Bizdə də belədir, deyir. Belə deyir, Fərad. Həqiqətə huva indənə. Bizdə də belədir. Allah fissəmə-i səbiə alə arşihi, 7 qat səmada ərşin üzərindədir. Bizdə də budur, deyir. Gəlib xəbər verirlər, İbn-i Mübarəkə belə dedilər, İbn-i Mübarək belə dedi, deyir, bizdə də belədir, deyir. Bütün tabinlərin əqidəsi bu olub. Dahaq kimdir? Dahaq tabindir də. Rahimahullah, o Mücadələ surəsinin 7-ci ayəsində nə deyir Allah? Və huvə məəhum eynə məkanu. O sizinlədir, harada olsanız. Bu ayənin təfsirində deyir ki, huvə alə arşihi və ilmuhu məəhum. O, ərşin üzərindədir, elmi onlarladır. Təfsirə bax. Yəni, və huvə məəhum eynə məkanu, o, Allah onlarladır, harada olsalar, elə başa düşməyin, Allahın özü, zatı ilə onların yanındadır. Burada qəst olunan elmidir. Düzdür, elmi. Elmi onlarladır. Özü alə arşihi, özü ərşin üzərindədir. Dahaq deyir, rahimahullah. Və belə bilirsən, nə qədərdir Fərhad? Nəqillər, biz yadızdadır. Burada danışmışdıq. Sələf imamlarının etiqadı ki, Allahın ərşin üzərində olması.